Danışır Bakı. Bakı vaxtı ilə saat 9-dur. Sabahın xeyir Məzai. Salam. Necəsən Məzi? Uşaqlar, çoxdandır sizdən soruşmaq istəyirdim. Uzaq qonum yaxşıdır, yoxsa yaxın qonşu? Nə bilim ala. Baxır harda işləyim də. Hə? Məzi deyirəm bəlkə sənə düzəldi radioya DJ. Hə? DJ nədir? Ala o radioda oturan da ala da. Radioda oturan? Axı mən bunun içinə sığışmaram. Ala bir iki həftə diyeta saxlayarsan, bir tər sıxışdırarıq da sənə. Bəs dieta nədir? Ala bəs də xəstəyə naş prikola tutursan. Ala Məzid də. Məzələnirik də ala. Məzələnirik. Gülmə qonşuma, gələr başıma. Mən əkdim radionu.